Salam dəyərli futbol həvəskarlara, hər birinizi xoş gördük. Sizləri ilk öncə Qurtuluş Bayramı və Müqəddəs Qurban Bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm və ən xoş arzularımı sizlərə çatdıram. Ümid edirəm ki, qarşıdakı illər sizlər üçün olduqca uğurlu olar. Gündəmdə olduqca maraqlı transfer və futbol xəbərləri var. Təbii ki, videonun sona qədər izləsəniz, bütün bunlardan xəbərdar olacaqsınız. Qarabağ komandası yeni transferini rəsmən açıqlayıb. Bundan əlavə, Qarabağ komandasının düşərgəsinə Kadi Borges nə vaxt qoşulacaq, bu barədə də sizlərə məlumat verəcəyik. Sona qədər təbii ki, videonu izləsəz, Qarabağla yanaşı digər klublarımızın transferlərindən də xəbərdar olacaqsınız. Eyni zamanda Avro 2024-ün xülasəsindən də xəbərdar olacaqsınız. Sona qədər izləməyi, videonu bəyənməyi, şərhlər bölümündə fikirlərinizi yazıb, kanala abunə deyilsinizsə, abunə olub bildirişi açıq tutmağı və dostlarınızla paylaşmağı tövsiyə edirəm. Mən sizə xəbərlərin geniş təfsiratına keçirəm. Dəyərli izləyicilər, xəbərlərin geniş təfsiratına keçməzdən öncə bu müqəddəs Qurban Bayramı ərəfəsində sizlərin hər birindən vacib xahişim var. Ekranda gördüyünüz körpə balamız Hüseynov Əli Kərimoğlu kəskin leykoz qan xərçəngi xəstəliyindən əziyyət çəkir. Vəziyyəti hər gün daha da ağırlaşır. Təcili əməliyyat olunmalıdır. Amma vəsait çatmır. Ona görə hər birinizdən bu körpə balamıza dəstək olmağı rica edirəm. Baxıb keçməyə dəyərli dostlar, gəlin hər birimiz bu körpə balanın xilası üçün əlimizdən gəlinə əsirgəməyək. Öz körpə balamız kimi yanaşaq. Allah heç kimə övlad acısı yaşatmasın, heç kimi çarəsiz duruma salmasın. İnanın ki, çarəsiz durum olmasa bunu paylaşmaraq. Ona görə maksimum şəkildə sizdən dəstək gözləyirəm. Ümid edirəm ki, dəstək olacaqsınız, bu körpə balanı xilas edəcəyik. Mən isə xəbərlərin geniş təfsiratına keçirəm. Qarabağda ard-arda ayrılıqlardan sonra ard-arda yeni transferlər baş tutmaqdadır və artıq Qarabağ komandası ikinci transferini reallaşdırıb. Ağdam təmsilçisi hücumçu Musa Qurbanlı heyətinə cəlb edib. Əslində, həftələr öncə bu barədə sizlərə məlumat vermişdik sadəcə. Klub indi rəsmi şəkildə bunu ictimaiyyətə təqdim edir və müqavilənin detalları barəsində məlumat verir. Klubla 22 yaşlı forward arasında 3 illik müqavilə imzalanıb. İsveçin Jurgården klubundan transfer olunan futbolçu 2027-ci ilin yayına qədər komandada çıxış edəcək. Qurbanlı peşəkar kariyasına Qarabağda başlayıb. O 2019-2020-ci illərdə komandanın formasını geyinib. Forward 2021-ci ilin ilk yarısında icarə əsasında zirədə çıxış edib. 2021-ci ilin iyundan klubun uğurları üçün çalışan Musa 2023-cü ilin yayında Qarabağdan İsveç klubuna transfer edilib. Klubun yeni transferi Azərbaycan milli komandasında 14 oyunda 3 gol vurub. Qeyd edim ki, Musa Qurbanlı Qarabağın baş məşqçisi Qurban Qurbanovun oğludur. Qarabağ 2023-cü ilin yanvarda Krasnodara satdığı kadrini geri qaytarmağa yaxındır. Əldə etdiyimiz məlumata görə Rusiya təmsilçisi ilə aparılan danışıqlar müsbət yenidən yekunlaşmaq üzrədir. Braziliyalı yarım müdafiəçinin özünün də Ağdam təmsilçisində oynamaq istədiyini nəzərə alan Krasnodar şərtlərlə bağlı müəyyən güzəşlər etməyə hazırdır. Artıq Kadi Borges'in Qarabağın sıralarına qoşulacağı vaxt da dəqiqləşib. Belə ki, əgər son anda hər hansı problem yaşanmasa, Kadi Borges iyul ayının 5-nə qədər, yəni Qarabağın Avstriya toplanışına qədər sıralarına qoşulacağı gözlənilir. Sizcə Kadi Borges'in və Musa Qurbanlının Qarabağa qayıdışı nə qədər faydalı olacaq? Fikirlərinizi mütləq şərhlər bölümündə yazın. Azərbaycan Kubokunun finalçısı və Azərbaycan çempionatının gümüş medalçısı Zirə komandası da yeni futbolçu ilə anlaşıb. Klubun mətbuat xidmətinə istinadən xəbər verdi ki, Kəpəzdən Junior Martinez-i transfer edib. Braziliyalı hücumçu ilə 3 illik müqavilə bağlanılıb. Qeyd edək ki, 24 yaşlı futbolçu həmçinin karyerası ərzində ölkəsində ABC, Palmeira, Maranao, Motoklub EMA, Litvanın Babrungas klublarında çıxış edib. Kəpəzdən söhbət düşmüşkən, Kəpəz komandası 2 futbolçusu ilə yolları ayırıb. Klubun mətbuat xidmətinə istinadən xəbər verir ki, Mate Kvirkvelia və Adama Ninaninin başa çatan müqaviləsi yenilənməyib. Yarım müdafiəçi mövqeyində oynayan Mate son 2 mövsümdə Sarı Göylərin şərəfini qoruyub. Adama isə yalnız sonuncu çempionatda Kəpəzdə çıxış edib. Klub xidmətlərinə görə futbolçulara təşəkkür edib, onları gələcək karyerasında uğurlar arzu edib. 2024-2025 mövsümündə Azərbaycan 1-ci liqasında mübarizə aparmaq uğrunda play-off mərhələsinin cavab oyunu keçirilib. 1-ci liqanın 10-cu sırada başa vuran Araz Saatlı 2-ci liqanın 2-ci Cəbrail ilə üz-üzə gəlib. Saatlı Olimpiya kompleksinin stadionunda oynanılan görüş Cəbrailin 3-1 hesablı qələbəsi ilə başa çatıb. İlk görüşdə 2-0 hesabı ilə qalib gələn Cavid Hüseynovun komandası yeni mövsümdən etibarən 1-ci liqada iştirak etmək hüququ qazanıb. Araz Saatlı isə 2024-2025 mövsümünə 2-ci liqada start verəcək. Almaniyada təşkil edilən futbol üzrə Avropa çempionatında bu gün 1-ci turun
daha 3 oyunu keçiriləcək. İkinci oyun günündə A və B qrupları maçları oynanılacaq. A qrupunda Macaristan İsveçrə ilə qarşılaşıb. Artıq oyun yekunlaşıb və İsveçrənin 3-1 hesablı qələbəsi ilə başa çatıb. İspaniya-Xorvatiya oyunu hal-hazırda davam edir. Gecə saat 23:00-da isə İtaliya komandası Albaniya ilə qarşı-qarşıya gələcək. Qeyd edim ki, turnirin açılış maçında Almaniya komandası Şotlandiyanı 5-1 hesabı ilə məğlub edib. Oyunların göstəriləcəyi kanallara gəldikdə isə Azərbaycanda İctimai Televiziya, Türkiyədən isə TRT1 kanalı maçları canlı yayımlayır. Bu sizə çatdıracağımız sonuncu xəbərdir. Növbəti videoda görüşmək ümidi ilə sizlərlə sağollaşmazdan öncə bura qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Ekranda gördüyünüz videolardan birini seçib izləyə bilərsiniz. Videonu bəyənməyi və şərhlər bölümündə fikirlərinizi yazmağı, dostlarınızla videomuzu, kanalımızı paylaşmağı unutmayın. Növbəti videoda görüşərik.